Yol polisindən qeyri-sabit hava şəraiti ilə bağlı sürücülərə xəbərdarlıq edilib. Yollarda yarana biləcək qəzalar və digər xoşagəlməz halların qarşısında alınması üçün sürücülərə buz bağlayan yollarda avtomobil idarə etmələri tövsiyə olunur. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata əsasən, yanvar ayının 19-dan yanvar ayının 21-nədək hava şəraitinin ölkə ərazisində, həmçinin paytaxt ərazisində kəskin dəyişəcəyini nəzərə alaraq, sürücülərimiz belə bir vəziyyətdə nəqliyyat vasitələrinin texniki sazlıqlarına diqqət yetirsinlər, xüsusilə avtonəqliyyat vasitələrinin şinlərinə, onların mövsuma uyğunluğuna, həmçinin protektorlarının qalınlığına diqqət yetirməklə hərəkətlərini davam etdirsinlər. Dövlət Yol Polisi əməkdaşı onda bildirib ki, buzlu yollarda sürücülük təcrübəsi az olan sürücülərin avtomobili idarə etmələri həm özlərinə, həm də digər hərəkət iştirakçıları üçün təhlükə yarada bilər. Elvin Köloğlanoğlu, Baku TV.